Gün ərzində insanı ən çox nə yorur bilirsən? Səs-küy. Zənglər, küçə, bildirimlər hamısı üst-üstə gəlir. Amma əlimdə indi elə bir şey var ki, onunla sən özünə sakit bir zona yaradırsan. Bax bu Sony Black səsləri tam minimuma endirir. Zəng zamanı səsim aydın gəlir. Çünki ağıllı mikrofon səsi ayırır. Ofisdə, evdə, yolda, harda olursan ol, avtomatik səssizləşmə vəziyyətə uyğunlaşır. Ağır deyil, ətrafı sakitləşdirsə də, özü başda ağırlıq yaratmır. Bütün gün tax, heç bir narahatlıq vermir. Oyun oynayanda səsdə gecikmə yoxdur. Film izləyirsən, bütün səslər öz yerində. Toxunursan, səs dəyişir. Danışırsan, avtomatik musiqi özü dayanır. Telefon, laptop ilə avtomatik keçid edir. Əl ilə qoşub çıxartmağa ehtiyac yoxdur. İdeal seçimdir. Bir marketdən indi sifariş et, düz qapına gətirib çıxarsınlar.